Bismillahirrahmanirrahim. Uca Allah buyurur: وَمَنْ اَعْرَضَ عَنْ ذِكْرِي فَاِنَّ لَهُ مَعِيشَةً ضَنْكَ وَنَحْشُرُهُ يَوْمَ الْقِيَامَةِ اَعْمَى. Kim bizim zikirden üz döndürerse, Allah'a kul olmaktan üz döndürerse, Peygamber'e tabi olmazsa, biz onun bu hayatını sıkıntıya çeviririk ve onu kıyamet günü kör olarak dirilterik. قَالَ رَبِّ لِمَ حَشَرْتَنِي اَعْمَى وَقَدْ كُنْتُ بَصِيرًا. Fehemin kul, kıyamet günü kör olan, kör dirilen kul der: Ey Rabbim, beni niye kör dirilttin? Ahı ben bu dünyada yaşayarken görürdüm. قَالَ كَذَٰلِكَ اَتَتْكَ آيَاتُنَا فَنَسِيتَهَا وَكَذَٰلِكَ الْيَوْمَ تُنْسَى. Çünkü sen bu hayatta yaşayarken bizim ayetler sana geldi ve bizim ayetler sana okundu. Sen isə həmin ayətlərdən üz çevirdin və onları unutdun və bu gün də sən unudulursan. Allahdan arzu edirəm ki və dua edirəm ki, Allah Taala bizi nə bu dünyada, nə də axirətdə unudulan qullarından etməsin. Amin.